Ay fəslindən əlaqədar keçən videolarımızda söz vermişdik ki, imkan daxilində hər videomuzda arıların qışa hazırlanması, payız qulluğu haqqında hər dəfə bir şey danışmağa çalışacaq. Təbii ki, bildiyiniz qədəri. Videoya başlamazdan əvvəl qeyd edək ki, ötən videolarımızdan birində mexaniki səhv gedib. Burada polen əvəzinə propolis söz işlədirik. Arıçılardan üzr istəyirik. Nəzərə almalıdırlar ki, biz oturup rahatçılıqda çəkmək lüksümüz yoxdur. İş stresi arasında çəkilir videolar. Yəni ayrıca oturup onu çəkmək kimi bir lüksümüz yoxdur. Təbii ki, iş stresində də, tələsiklikdə də insan səhv edə bilər. Burada adicə bir mexaniki səhvdir. Bəzi arıcılar artıq təcrübəsiz damğasını da yapışdırıblar alnımıza. Sağ olsunlar. Dediyimiz kimi, onsuz da bizim elə bir iddiamız yoxdur ki, biz təcrübəliyik. Bildiyimiz qədərlə sadəcə olaraq öyrə gedirik. Qoy təcrübəli artıya da sözüm odur ki, buyursun təcrübələrini insanlarla paylaşsın və yardım etsin. Kiçicik bir mexaniki səhvi ucubatından insana qiymət verməzlər. Orada 26 dənə əlavə video var. O videolarda gördüyümüz işləri qiymətləndirmir. Bir dənə mexaniki səhv buraxılan kimi bu arıçı göründüyü kimi çox təcrübəlidir. Buyur təcrübəli artıcı insanlara yol göstər. Bizim əlimizdən gələn budur. Əlimizdən gələndə inşallah əsirgəm gedirik. Qayıdaq mövzumuza. Qeyd elədik ki, payızda arılara bir çox xəstəliklərdən profilaktik tədbir görülməlidir. O cümlədən müəyyən bəsləmə aparılmalıdır ki, arı balı qoysun. Ötən qış arılarımızı ən çox qıran xəstəliklərdən biri ölkəmizdə xroniki iflic oldu. Düzdür, əksər arıçılar heç buna diaqnoz qoya bilmədilər. Heç nədən olduğunu insanlar bilmədi ki, arılar niyə qırılır? Səbəblər müxtəlif idi. Varroa gənəsi səbəbi var idi, yayın quru keçməsi səbəbi var idi, payız balalının qoyulmaması səbəbi var idi. Ən böyük səbəblərdən biri də xroniki iflic idi. Müşahidə olunsaydı bu görülə bilərdi. Keçən videomuzda da qeyd elədik ki, xroniki iflic elə bir bəladır arıçılıqda, onu vaxtında müayinə eləmək olmur. Müayinə eləyəndə artıq gec olur. Ona görə profilaktik tədbir görülməlidir. Kimyəvi mübarizə yolları var. Amma ən yaxşısı bu olar ki, arıları çox da kimyəvi maddələr alışdırmayasan. Bunun təbii profilaktik tədbirləri də var ki, təcrübəli arıçılarımız bilir ki, dədə-babadan həmin o xroniki iflic xəstəliyinə qarşı bəzi otlar istifadə olunub ki, bunlardan da ən mükəmməli, mənim bildiyim qədərilə qatır quyruğu otudur ki, dəmlənib, suyunda və yaxud da bəsləmə yerində verilərsə vaxtaşırı profilaktik tədbir görülür və bu xəstəlikdən heç bir təhlükə arıları gözləmir. Xroniki iflicə el arasında o arının boğazında olan cənə kimi də qiymətləndirmə verirlər. Əslində bu elə düzgün diaqnozdur. Çünki nəfəs, tənəffüs yollarında olur o xəstəlik və arını son anda iflic edir və koloniyanın məhv olmasına gətirib çıxardır. Yeni videolarımızdan xəbərdar olmaq üçün kanala abunə olmağı unutmayın.